بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين حمدا كثيرا طيبا مباركا فيه اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين أما بعد شيخ محمد ابن عبد الوهاب رحمه الله yazdığı توحيد kitabı hakkında müxtəsər məlumat verim. Qardaşlar, xahiş elədi ki, Tövhid kitabı haqqında az da olsa məlumat verək. Hətta bilməyənlər bilsin ki, şeyxin yazdığı kitab-ı Tövhid nədən ibarətdir. Və mən də istədim bu barədə qısa da olsa müxtəsər şəkildə açıqlama verim. Və Allah subhanahu və teala də istəyirəm ki, baxanlar və dinləyənlər üçün faydalı etsin. İlk növbədə müəllif haqqında qısa məlumat. Necə bilirsiniz, müəllif, kitab-ı Tövhidin müəllifi Abu Ali Muhammed ibn Abdülvahhab ibn Süleyman ibn Ali Əl-Müşərrafi Ət-Təmimi Ən-Nəcdi və şeyx Muhammed ibn Abdülvahhab rahimahullah hicrətin 1115-ci ilində Uyeynə şəhərində doğulub. Vəfatı isə hicrətin 1205-ci ilində, 1206-cı ilində, hicrətin 1206-cı ilində vəfat edib və cəmisi, rahimahullah, 91 il ömür sürüb. Və şeyx, necə bilirsiniz, şərəfli və elmli ailənin içərisində böyüyüb. Şeyxin atası Uyeynədə qazilərdən idi. Şeyxin atası Uyeynədə Abdülvahhab rahimahullah Uyeynədə qazı idi. Babası Süleyman isə Nəcdin böyük alimlərindən olub, hətta müftisi hesab edilirdi. Yəni şeyxin babası Muhammed rahimahullahın babası Süleyman Nəcdin böyük alimlərindən və müftisi idi. Və şeyx rahimahullah elm abu havasında böyüyüb. Atası alim, babası alim, yəni bütün ailə üzvləri şərəfli və elm əhli olub. Və şeyx rahimahullah özü uşaq yaşlarından, hətta 10 yaşına çatmamışdı, Allah subhanahu və tealənin kitabını əzbərləmişdi, artıq hafiz idi. Və kiçik yaşlarından elmə həvəsi olur və xüsusən hədis elminə daha üstünlük verir və həmçinin Şeyxul İslam İbn Teymiyyə rahimahullah və həmçinin İbn Qeyyim, yəni şeyxin, Şeyxul İslamın şagirdi olan, tələbəsi olan Şəmsuddin İbn Qeyyim Əl-Cəvziyyə rahimahullahın kitablarına, üslubuna, mənhəcinə daha üstünlük verir və belə öz həyatını elmlə sürür və bir çox yerlərə səfər edir Muhammed İbn Abdülvahab. Məkkəyə səfər edir, yəni uşaq vaxtlarında həmçinin Mədinəyə gedir bir neçə vaxt orada, yəni orada qalır. Elm almaq üçün və gedir Əhsaya və gedir İraqa və hətta bəzi müarrixlər deyirlər ki, Bağdada belə getmişdi. Düzdür, bu Bağdadda olmağı yəni ixtilafdır, bəzi müarrixlər deyirlər, yəni hər halda ehtimal da olsa, yəni deyənlər var ki, şeyx Bağdadda da olub. Və şeyx rahimahullah şərəfli ailədə elm abu havasında böyüyüb, həmin bu şeyx rahimahullah Tövhid kitabını yazır. Kitab-ı Tövhid. Və bu Tövhid kitabının yazılması harda olub? Yəni, şeyx bu kitabı harda yazıb? Bu barədə alimlərin bir neçə rəyi var. Yəni, Muhammed ibn Abdülvahhab öz Tövhid kitabını harda yazıb? Hüseyn ibn Ghannam rahimahullah şeyxin tələbələrindən idi. Zikr edir ki, Şeyx Muhammed Tövhid kitabını Hureymilədə yazıb. Hureymilə. Hureymilə Səudiyyədə Mədinə yaxın bir yerin adıdır. Və zikr edir ki, Hüseyn ibn Ghannam rahimahullah şeyx kitabı orada yazıb. Lakin Abdurrahman ibn Həsən Əli şeyx, şeyxin nəvələrindən idi. Deyir ki, Şeyx Muhammed ibn Abdülvahhab Tövhid kitabını Basrada yazıb. Basra şəhərində. Allahu ələm, yəni deyimlər müxtəlifdir.
Mənə gəlib çatana görə daha səhih olan budur ki, şeyx kitabı Bəsrada yazıb. Və bu qısa şeyxin kitabı haqqında idi, daha doğrusu müəllif haqqında. O ki, qaldı kitabın içinə, yəni kitab nədən ibarətdir? Necə dedim əvvəldə, ilk növbədə şeyx müəllif haqqında, qısa da olsa müxtəsər şəkildə məlumat verdiyim şeyx Muhammed ibn Abdülvahab kimdir? İndi isə kitabın, yəni kitab-ı tövhidin özü haqqında, içi haqqında. Kitab-ı tövhid, kitabın müxtəsər adı Kitab-ı tövhid, tövhid kitabı. Lakin kitabın tam adı Kitab-ı tövhid, əlləzi huva haqqullah aləl əbid. Və bu kitabın tam adıdır. Və şeyx Rahimahullah bu tövhid kitabında 66 bab və ya digər alimlərin görüşünə görə 67 bab, yəni fəsil açıb. Yəni kitabın içərisində 66 və ya 67 bab var. Və bu ixtilafın səbəbi də şeyx kitabın əvvəlində müqəddimə verir. O alimlər ki, deyir, bu müqəddimədir, onlar deyiblər ki, 66 babdır. O alimlər ki, deyir, müqəddimə deyil, onun özü də babdır, artıq belə olanda 67 bab olur. Allahu ələm, daha səhi odur ki, kitab 67 babdan ibarətdir. Və Şeyx Rahimahullah kitabı yazmaq mənhəci, necə bilirsiniz, kitab-ı tohid daha çox Şeyx orada, yəni öz kitabında, Üluhiyyə tohidi, yəni ibadət tohidi haqqında daha çox yer ayırıb. Yəni kitabda olan bütün bablar hamısı tohidin 3 qismi haqqında bəhs edilir. Kitabda olan bütün bablar, 67 babın 67-si də tohid haqqındadır. Rububiyyə, Üluhiyyə və ad və sifətlər. Lakin daha çox üstünlük Üluhiyyə tohidinə verib. Yəni ibadət tohidi. Və bunun da səbəbini alimlər iki yolla izah edirlər. Yəni, iki səbəb ola bilər. İki səbəb deyiblər alimlər. Birinci səbəb odur ki, şeyxin vaxtında bu məsələyə, tövhidin bu qisminə daha çox ehtiyac var idi. Daha çox ehtiyac olduğuna görə, şeyx tövhid kitabında bu tövhidin bu babına, bu qisminə daha çox yer ayırıb. Və ikinci səbəb deyiblər ki, tövhidin digər qismləri haqqında, rububiyyə, və əsmə və sifət haqqında alimlər çox kitablar yazıblar. Yəni, əldə bu barədə kitablar daha çoxdur. Daha çox olduğuna görə şeyx üstünlüyü üluhiyyə ibadət tohidinə verib. Və alimlər icma ediblər ki, əziz qardaşlar, bu tohid mövzusu barəsində, yəni bu babda şeyxin kitabının misli kimi kitab yazılmayıb. Hətta Şeyx Əbdürrahman ibn Muhammed ibn Qasim rahimahullah deyir ki, Leysə ləhu nazirun fil vücud. Bu kitabın yeryüzündə misli yoxdur. Yəni, tövhidlə bağlı, xüsusən ibadət tövhidi ilə bağlı, yəni bunu demək istəyir, yeryüzündə misli yoxdur. Və həmsinin Abdullah Əl-Bəssam rahimahullah deyir ki, ən gözəl, yəni babında ən gözəl yazılan kitabdır. Və bu kitabın minvalı yoxdur. Yəni, bu kitab kimi kitab yazılmıyor. Bir çox alimlər, müasir alimlər və həmsinin şeyxdən sonra gələn alimlər, hamısı kitab barəsində təriflər deyiblər. Çox sözlər var, Şeyx Salih Fovzan, Şeyx Muqbil və s. digər alimlər çox sözlər deyiblər, təriflər deyiblər kitaba. Xülasə odur ki, alimlər icma ediblər ki, tövhidin bu qismi haqqında bu cür kitab yer üzündə kitab yazılmayıb, hansı ki bu tərtiblə. Şeyx Rahimahullah, yəni kitabın içi barəsində müxtəsər məlumat verim və şeyx təxminən bu kitabda 125-ə yaxın hədis zikr edir. 125-ə yaxın hədis zikr edir və hədislərin bir qismi Buxari və Müslimdə keçən hədislərdir. Yarısı tək Buxaridədir, Müslimdə yoxdur və bəzisi Müslimdə, Buxaridə yoxdur. Həmçinin hədislərin yarısı Kutub-u Sittədədir. Yəni, kitabda olan 125-ə yaxın hədis bu hədis kitablarından kənara çıxmır.
Buxari, Müslim və Kutub-u Sittə, 6 kitab. Və Şeyx Rahimahullah zikr etdiyi hədislər, başqa cür desək, Şeyx öz kitabında uydurma və həmçinin zəifliyində ittifaq olunan zəif hədis zikr etməyib. Şeyx öz tövhid kitabında uydurma hədis və ya o hədis ki, onun zəifliyində ittifaq ediblər alimlər. Yəni ki, bu hədis zəifdir. Belə hədis zikr etməyib. Düzdür, ola bilər kitabda müəyyən hədislər var, hansı ki, bəzi alimlər deyiblər zəifdir, isnadı və s. Lakin hədis şəvahidləri ilə həmin o hədislər ki, var, deyimlər var o hədislər haqqında zəiflikdə ittiham olunub. Lakin o hədislərin şəvahidləri ilə həsən dərəcəsinə çatır. Yəni Şeyx Rahimahullah belə hədis zikr etməyib kitabında ki, zəifliyində ittifaq olsun və ya uydurma hədis olsun. Və bu müxtəsər olaraq Şeyxin Kitab-ı Tövhid yazdığı Tövhid kitabının içi idi, mənhəcidir. Təxminən anlayışın, təsəvvürün olsun ki, Şeyx yəni bu kitabı necə yazıb və bu kitab nə haqqındadır. Və bu kitabı bir çox alimlər, və sonda bunu da qeyd edim, bir çox alimlər şərh ediblər. Məsələn, yəni Şeyxdən sonra, bu kitabı yazandan sonra bu kitabı bir çox alimlər şərh edib. Məsələn, şərhlərdən Teysirul Əziz Əl-Həmid fi şərhi kitab-i Tövhid Şeyx Süleyman, Şeyxin nəvəsi olan Şeyx Süleyman ibn Abdullah Rahimahullah şərh edib və həmsinin şərhlərdən gözəl şərhlərdən biri Fəthül Məcid şərh kitab-i Tövhid yəni Fəthül Məcid adı ilə məşhurdur elm tələbələri arasında Şeyx Əbrahman ibn Həsən Əli Şeyx Rahimahullah şərh edib kitab-i Tövhid və həmsinin Əl-Qolü Sədid fi məqasidi Tövhid Şeyx Əbrahman ibn Nasir Əs-Sədi Rahimahullah bu kitabı şərh edib və həmsinin Əl-Qol Təliqül Müfid alə kitab-i Tövhid Şeyx Əbdüləziz ibn Baz Rahimahullah həmsinin Əl-Qol Əl-Müfid alə kitab-i Tövhid Şeyx Salih Muhammed ibn Salih Üthəymin Rahimahullah şərh edib və həmsinin Şeyx Salih İbn Əbdüləziz Əli Şeyx Təmhid həmsinin İanətül Müstəfid Şeyx Salih Fəvzan və s. İbtalü Təndid bixtisar şərh kitab-i Tövhid şərh Tövhid Şeyx Əlləmə Həməd İbn Əli İbn Ətik Rahimahullah gözəl şərh edib və həmsinin bu kitabı həşiyyə də var həşiyyətü kitab-i Tövhid Əbrahman İbn Muhammed İbn Qasim Rahimahullah kitab-ı Tövhidə həşiyyə yazıb çox gözəl kitabdır və s. Yəni, şərhləri çoxdur. Yəni, bu kitabı şərh edənlər çoxdur. Allahu ələm, Allah daha doğrusunu bilir. Lakin ən dəqiq və ən gözəl şərh edən şeyxin nəvəsi Şeyx Süleyman ibn Abdullah Rahimahullah Teysirul Əziz Əl-Həmid fi şərh kitab-ı Tövhid. Ən gözəl şərh budur. Və bu Allah subhanahu və tealə Şeyxin bu kitabına bərəkət verir və əlhamdülillah alimlər deyirlər ki, ümid olunur ki, bu şeyxin ixlasından idi, ixlasının əsəri idi. Yəni, bu kitabı hansı ixlasla, Allahla sadiqli, güclü olduğu üçün, yəni belə hesab edirik biz şeyx haqqında, yəni Allahu ələm, yəni şeyxin o kitabının, tövhid kitabının aləmdə, yer üzündə əsəri, böyük olduğu üçün bütün ölkələrə yayılıb və bütün tələbələr arasında intişar olub və nə qədər yüzlərlə, minlərlə insanlar bu kitabdan fayda götürüblər, faydalanıblar və bu da şeyxin kitabının bərəkətli olmasına dəlalət edir və ümid edirik ki, bu şeyxin ixlasına görə idi və Allah subhanahu və teala istəyirəm ki, İslam alimlərini və içlərində Şeyx Muhammed ibn Abdülvahab Rahimahullah olmaqla bütün alimləri bağışlasın, rəhm etsin, onu öz cənnətinə salsın, bizi də həmsinin. Allah təbarək və təalə buna qadirdir. Və sallallahu və səlləmə və barək alə abdihi və rəsulihi Muhammed.